Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İki tədbiri bir-birindən ayırt etməliyik. Biri dövlət qurumu tərəfindən keçirilən, biri də valideyn qruplarının təşkil etdikləri tədbirlərdir. Bunu təhsil naziri Emin Əmrullayev şagirdlərin qəzaya düşməsinə münasibət bildirərkən deyib. Məsələn, biz Şuşaya səfər təşkil etmişdik. Təxminən 300-ə yaxın şagird getmişdi. Burada biz aidiyyatı qurumlarla əməkdaşlıq etmişdik. Hansısa valideynlər öz övladları ilə harasa getmək istəyirsə, bu halda tövsiyə edirəm ki, ehtiyatlı olsunlar deyə o vurğulayıb. Nazir bildirib ki, dövlət qurumlarının təşkil etdiyi tədbirlər zamanı müvafiq tədbirlər görülür. Daim səhiyyə qurumları ilə polis ilə əməkdaşlıq edilir. Təşəkkür edirəm ki, bu istiqamətdə bizə dəstək olurlar. Amma ayrı-ayrı valideyn qruplarının belə tədbirlər təşkil etməsinə nəzarət bir o qədər asan məsələ deyil. Çünki Azərbaycan azad ölkədir və istənilən valideyn qrupu öz övladları ilə harasa gedə bilərlər. Bu zaman qəzaların baş verməsi nə qədər xoşa gəlməz olsa da, heç kim bundan sığortalanmayıb. Məktəb rəhbərliyi tərəfindən bir tədbirlər təşkil olunarsa, mütləq qaydada dövlət strukturlarından, Təhsil Nazirliyindən dəstək almaq imkanları var, deyə o əlavə edib. Təhsil Nazirinin sözlərinə görə, hazırda məsələ Bakı şəhəri üzrə təhsil idarəsinin nəzarətindədir. Biz istənilən halda həmişə uşaqların yanındayıq və istəyirik ki, hansısa mürəkkəbləşmə olmasın. Qəza nəticəsində xəsarət alan uşaqlar var. Onların müalicəsi davam etdirilir. Şükür ki, daha ciddi fəsadlar olmayıb. Gələcəkdə inanırıq ki, bu məsələni təşkil edənlər diqqətli olacaqlar. İstəməzdik ki, belə hallar olsun, amma Azərbaycanda yol qəzaları olur, deyə nazir vurğulayıb. Xəbər verdiyimiz kimi Bakı-Şamaxı yolunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində 11 nəfər yaralanıb. 10 nəfərə ilkin təcili tibbi yardım göstərilərək ambulator müalicə üçün evə buraxılıb. Hadisə ilə bağlı danışan tur təşkilatçısı Murad Qəhrəmanov bildirib ki, hadisənin baş verməsində əsas günahkar sürücüdür. Əvvəla baş verən hadisə ilə bağlı hamı kimi mən də təəssüflənirəm. Heç kəs belə bir hadisənin baş verməsini istəməzdi. Bununla belə hadisənin fərqli məcralara çəkilməsi təəssüf hissi doğurur. Ümumiyyətlə, həmin tur konkret bir tur şirkəti vasitəsilə təşkil edilməyib. Bəzən müəyyən qruplar öncədən getmək istədikləri yeri müəyyən edir. Sadəcə, nəqliyyat və turun maraqlı keçməsi üçün bələdçi istəyirlər. Həmin qrup da məhz mənə müraciət edib onların səfərləri üçün nəqliyyat və bələdçi təşkil etməyimi istədilər. Tur öncəsi həm bələdçini, həm də sürücünü istər təhlükəsizlik qaydaları, istərsə də tur iştirakçılarını davranışla bağlı təlimatlandırırıq. Murad Qəhrəmanov bildirib ki, yolda sürücü ilə tur iştirakçıları arasında mübahisə yaranıb və qəza bu səbəbdən baş verib. Sürücü qəzanın baş verdiyi yerdə dönməni düz hesablamadığı üçün qəza baş verib. Görüntülərdən də aydın görünür ki, sürücü yüksək sürətlə maşını idarə etdiyi üçün dönməni düzgün hesablaya bilməyib. Məndə olan məlumata görə iştirakçılar turdan gec qayıtmaq istəyib. Sürücü isə başqa bir işə tələsib və buna görə də sürücü və qrup arasında mübahisə yaranıb. Bundan əlavə Qəhrəmanov xəsarət alanların yaxınları tərəfindən aqressiya və şiddətə məruz qalması barədə də məlumat verib. O, qəza ilə bağlı yayılan bəzi məlumatların isə həqiqəti əks etdirmədiyini qeyd edib. Turda zərər çəkənlərin pulunun ödənilməməsinə dair yazılan məlumatlar doğru deyil, deyə əlavə edib. Qeyd edək ki, Şamaxıdakı qəzada yaralananların vəziyyəti açıqlanıb. Hadisə nəticəsində xəsarət alan şəxslərdən 2 nəfər hazırda təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisəsində müalicə alıb. Vəziyyəti ağır olan 1 nəfər sol topuqda sınıq, incik sümüyünün yer dəyişmiş sınığı diaqnozu ilə Bakı şəhərində yerləşən təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisəsində əməliyyat olunacaq. Təbibdən verilən məlumata görə vəziyyəti orta ağır qiymətləndirilərək dövlət tibb müəssisəsinə gətirilən və daha sonra yaxınlarının və tur iştirakçılarının istəyi ilə özəl tibb müəssisəsinə aparılan 2 vətəndaşdan 1 nəfər yenidən təbibin tabeliyində fəaliyyət göstərən tibb müəssisəsinə gətirilib. Ona bazı sümüyünün orta 1/3-nin yer dəyişmiş sınığı diaqnozu qoyulub. Digər 1 nəfər isə bud sümüyünün dəqiqləşdirilməmiş sınığı diaqnozu ilə paytaxtda yerləşdirilən özəl tibb müəssisəsində müalicəsini davam etdirir.
Ağdaş rayonunda bıçaqlanma hadisəsi baş verib. Toydan sərxoş halda çıxan şəxslər arasında mübahisə düşüb. Nəticədə Ağdaş rayonunun Mürsəl kənd sakini 2000-ci il təvəllüdlü Səbuhi Abdullayev, Malay kənd sakini 1993-cü il təvəllüdlü Alim Alcanovu bıçaqlayıb. O, xəstəxanaya yerləşdirilib. Hadisəni törədən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə faktla bağlı Ağdaş rayon polis şöbəsində cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertiza təyin olub. Hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, Səbuhi Abdullayev vətən müharibəsi iştirakçısıdır. Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində vətəndaş müraciətləri, kütləvi informasiya vasitələri və səlahiyyətli dövlət qurumlarının məlumatları əsasında Zaqatala, İsmayıllı, Göranboy, Lerik və Bakı şəhərinin Xətai rayonlarının ərazisində qanunsuz ağac kəsmə faktları ilə bağlı araşdırma aparılıb. Bu barədə Baş prokurorluqdan bildirilib. Aparılmış araşdırmalarla Xətai rayonunda dövlət mülkiyyətində olan ərazidə Zaqatala rayonunun Fındıqlı, İsmayıllının Quşəncə, Göranboy Boyun Yolqular Bələdiyyəsinin ərazilərində meşə fonduna daxil olmayan, həmçinin Lerikin Razvodaban meşəbəyliyinin ərazisində meşə fonduna daxil olan ağacların müvafiq icazə olmadan qanunsuz kəsilməsi nəticəsində təbiətə ümumilikdə 24 min manat məbləğində maddi ziyanın dəyməsi müəyyən edilib. Araşdırmalarla bəzi aidiyyatı vəzifəli şəxslərin yaşıllıqların mühafizəsi sahəsində üzərinə düşən vəzifələrin icrasına səhlənkar yanaşmasına, vəzifədən sui-istifadə və vəzifə səlahiyyətlərinə aşmasına əsaslı şübhələr müəyyən edildiyindən fakta görə Cinayət Məcəlləsinin 259.1, 259.2.4, 309.1 və 314.1-ci maddələri ilə cinayət işləri başlanılaraq istintaqın aparılması üçün aidiyyatı üzrə rayon prokurorluqlarına göndərilib. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsədov vəzifəsindən azad edilərək təqaüdə göndərilib. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Vaqif Əsədov xidmətdə olmanın son yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Onun yerinə hələlik təyinat yoxdur. Qeyd edək ki, Vaqif Əsədov uzun müddətdir Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi vəzifəsində çalışırdı. Amerika Birləşmiş Ştatlarının keçmiş dövlət katibi Hillary Clinton Fransa prezidenti Emmanuel Macronun Rusiya ilə bağlı mövqeyini tənqid edib və Moskva ilə danışıqlara qarşı çıxıb. Bu barədə Le Point məlumat yayıb. Deyəndə ki, Rusiyanı alçaltmağa ehtiyac yoxdur, düzü mənə ilə gəlir ki, bu artıq keçilmiş mərhələdir. Putin qırmızı xətti çoxdan keçib deyə Clinton France Culture radiosunun canlı efirində çıxışı zamanı Macronun fikrinə etiraz edib. Onun fikrincə, Rusiya prezidenti özünü İsveç, Baltikyanı ölkələr, Skandinaviya və Şimal ölkələrinə qarşı 20 il ərzində sonsuz müharibə aparmış birinci Pyotr hesab edir. Ukrayna hərbçiləri Xarkov yaxınlığında rusların qərargahını məhv edib. Bu barədə Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko məlumat yayıb. Milli Qvardiyanın hava kəşfiyyatının ötürdüyü məlumatlar əsasında artilleriya bölmələri hədəfi məhv ediblər deyə məlumatda qeyd olunub. Onun sözlərinə görə zərbələr nəticəsində rusların sursat anbarı, hərbi texnikaları və birinin içi sursatla dolu olan iki yük maşını məhv edilib. Ukrayna prezidenti Vladimir Zelenski qarşıya iki proqram qoyub. Minimum və maksimum. Bunu Ukrayna prezident ofisinin müşaviri Mikhailo Podolyak Belarusda çıxan Zerkalo qəzetinə müsahibəsində bildirib. Prezidentin təklif etdiyi minimum proqram Rusiya qoşunlarının fevralın 23-dəki mövqeyinə çəkilməsidir. Bundan sonra biz bir-birimizə qarşı bütün iddiaları müzakirə edə biləcək sülh danışıqlarına başlaya bilərik. Maksimum tapşırıq isə Ukraynanın beynəlxalq səviyyədə tanınan sərhədləri daxilində ərazi bütövlüyü, Rusiyanın məğlubiyyəti və dəyişikliyin edilməsindən ibarətdir. Əks halda Rusiya zəhərli təbliğat aparacaq, revanşist ovqatla yeni müharibənin bərpasına səy edəcək. Problem budur, deyə o vurğuluyub. Podolyak deyib ki, Ukrayna Rusiya ərazilərini tərk etməsi zərurliyini sübuta yetirənə dək müharibə davam edəcək. Bu, çox mürəkkəb və çətindir. Bunu sübut etmək üçün hər gün qəhrəman oğullarımız həlak olur. Həmin insanlar dövlət üçün əlavə dəyər yaradırlar. Bizim adamlar belədir. Onlar həlak olurlar. Bu, o deməkdir ki, biz son dərəcə vacib olanı Ukrayna üçün itiririk. Bu, bizim qızıl sərvətimizdir. Qiymətimizi aşağı salacaq mexanizm tapmaq mümkün deyil. Rusiya Federasiyasının nə qədər ödədiyi məni maraqlandırmır. Bu, bizim üçün yüksək qiymətdir. Ancaq buna baxmayaraq, Rusiya uduzana dək mübarizəni aparacaq deyə Podolyak qeyd edib.
İyunun 12-sində axşam saatlarında Laçın keçidindən keçərək getmək istəyən sülhməramlılar atəşə tutulub. Cəbhə İnfoya istinadlı xəbər verir ki, cavab atəşi ilə bir silahlı zərərsizləşdirilib. Dərhal hərəkətə keçən Qarabağdakı sülhməramlıların komandanlığı atəş açanların erməni silahlı dəstəsinin üzvləri olduğunu aydınlaşdırıb və atəş açan 4 erməni həbs edilib. Bu barədə erməni mediası məlumat yayıb. Erməni saytının yazdığına görə Laçın keçidindən keçməklə sülhməramlı missiyasının bir kolonu Ukraynaya səfər etməli idi. Lakin ermənilər sülhməramlı missiyanın Qarabağdan getməsinin qarşısını almaq üçün bu təxribata əl atıb, deyə saytda bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-22, gündüz 27-30 dərəcə, Bakıda gecə 20-22, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı. Gündüz əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.